Axşamınız xeyir olsun bir daha, hörmətli həmkarlar. Deməli, bugün bizim sizinlə mövzumuz makro təkamül mövzusudur və güvən nəşriyyatı testlərinin izahını verəcəyik. Hörmətli həmkarlar, birinci sualda bizə deyir ki, makro təkamülü ispat edən paleontoloji dəlillərə aid deyil. Makro təkamülü ispat edən paleontoloji dəlillərə stratigrafik dəlillər, filogenetik sıralar, qitələrin dreyfi, keçid formalar aid edilir. Və burada homoloji orqanlar var. Homoloji orqanlar müqayisəli anatomiya dəlilləridir. Yəni, paleontoloji dəlillərə aid deyil. Birinci sual düzgün cavab deyibəndə olur. İkinci. Deyir ki, hal-hazırda bəzi bitki və heyvan növlərinin nəsli kəsilmək üzrədir. Əgər bitki və heyvan növlərinin nəsli kəsilmək üzrədir deyirsə bizə, bu o deməkdir ki, həmin deyək, növlər bioloji tənəzzüldədir. Üçüncü sualda bizə deyir, rudiment orqanlar, arxa ətrafların qurşaq sümükləri, arxa ətrafın qurşaq sümükləri rudiment kimi qalan balinadır. Sonra qanadlar çivilərdə və gözlər köstəpəkdədir ki, qazıcı həyat tərzi ilə əlaqədar rudiment orqandır. Dördüncü sualda həyatın cansızdan canlının yaranmasının qeyri-mümkünlüyünü ispat etməyə çalışan Francesco Redi'nin təcrübəsidir ki, iki qabdı, ət bulyonudur. Birinin ağzı açıqdır, digərinin isə ağzı bağlı. Düzgün cavab C bəndi. Hamı baxa bilirmi testlərə, müəllimlər? Bəli, baxın. Beşinci sualda, heyvanlarda tənəffüs sistemi. Təbii ki, protozoa eradır. Neştərçəyə qədər əksər heyvan tipləri protozoa erasında ola bilərdi. Ona görə tənəffüs sistemi də protozoidadır. A bəndi. Altıncı sual. Tozcuq borusuna malik olan bitkilər. Tozcuq borusuna malik olan bitkilər çılpaq toxumlardır. Və çılpaq toxumların yarandığı era paleozoy erasıdır. İnsanın rüşeymində kloakanın olması. İnsanın rüşeymində kloakanın olması embriyoloji dəlildir. Sonra deyir, paleozoy erasında baş verə bilməzdi 8-də. Yəni, təbii seçmə artıq arxeydə var idi, yaşama uğrunda mübarizə, xemosintez var idi. İki qat mayalanma ola bilməzdi paleozoy erasında. Çünki paleozoy erasında çiçəkli bitkilər yox idi. Paleozoy erasında 9-da deyir mövcud olmamışdır. Trilobit var idi, mərcan polpi var idi, pəncə üzgəcli və primatlar. Onda deyir adaptasiyaya deyil. Bitkilərin quraqlıq şəraitinə uyğunlaşması adaptasiyadır. Qızıl sarmaşıqda yarpaqların olmaması. Qızıl sarmaşıqda yarpaqların olmaması degenerasiyadır. Bəli. 11-ci sual. Paleozoy erasında yosunlar əmələ gəlməsə idi. Bu erada hansı aləmin nümayəndələrinə rast gəlinərdi? Yosunlar yox idisə, yosunlara qədər, yəni heyvanlar, bir hüceyrələr var idi, bakteriyalar, göbələklər var idi, yəni onlara rast gəlinərdi. D bənd olur 11. 12-də deyir, hansı qanuna görə ontogenez filogenezin təkrarıdır? Təbii ki, biogenetik qanuna görə ontogenez filogenezin təkrarıdır. Postembriyonal inkişaf dövründə, yəni doğulduqdan sonra quyruğun olması meymunlarda insana bəzi... Yox, atavizmdir. Yəni doğulduqdan sonraki dövrdən söhbət gedir müəllimə. Bəli, qalıq deyil, o, əcdaddan qalıq, uzaq əcdaddan.
14'te deyir, bitkilerin tarixin inkişafı prosesinde en son olarak meydana gelmiştir. Dişi diş. Aramorfoza aittir. Xəbərdar edici rəngin əmələ gəlməsi idi, adaptasiyadır. Trilobitlərin nəslinin kəsilməsi tənəzzüldür. Çoxhüceyrəli orqanizmlərin yayılması. Bəli, aramorfozdur. İlk dəfə deyir, təkamül nəzəriyyəsinə görə 16'da onurğalı heyvanlar hansı geoloji dövrdə meydana gəlib? Protrezoyda. Bəli, protrezoyda Ordovik. Həyatın cansızlardan öz-özünə yaranmasının mümkün olmasını ilk dəfə inandırıcı sübut etdi Louis Pasteur. S şəkilli kolba götürdü. Fikir verin 18'de. Deyir, təkamüldə daha əvvəl əmələ gəlib. Daha əvvəl əmələ gələn yaşama uğrunda mübarizə. Artıq arxeydə əmələ gəlib. Heyvanlarda orqanlar sistemi. Protrozoyda dedi axı, heyvanların əksər tipləri yarandı. Təxminən 22 heyvan tipi yaranmış oldu. Ona görə də əksər ilk dəfə hansı erada orqanlar? Təbii ki, protrozoydadır. 20-də deyir, delfin və ixtiozavrın balığa bənzər forması. Bədən forması. Yəni, oxşar yaşayış şəraiti Ramazan müəllim. Bunların hər ikisinin bədən formasını, belə deyək, eyni etdi, oxşar etdi, konvergensiyadır. Ali sporlu bitkilər. Ali sporlu bitkilərə biz aid edirik nələri? Mamırlar. Bəli, mamırlar paleozoyda var idi. İrmiçdə deyir, hansı paleozoy erasında baş verib? Əsl sümüklü balıqların meydana çıxması yox. Uçan onurqalılar yox. Xarici skeletə malik olan canlıların yaranması. Bəli. Onurqalı heyvanlarda 23-də deyir, mövcud onurqalı heyvanlar mövcud olmayıb. Arxeydə müəllim. Əslində bu yalnız xordallar olub. Bəli. Ona görə arxey və protrezoydu. Paleozoy erasında yaşayan canlıların protrozoyda heç birində olmayıb. Bəli, onurqalı heyvanlar olmayıb. Ona görə də borulu sümük yox idi. Qızıl sarmaşıq bitkisinin təkamülü hansı yolla gedib? Yəni, əvvəla degenerasiya olub, sonra isə orqanlar adaptasiya olunub, yəni soğurmazlar, qarmaqlar belə deyə yaranıb, ona görə götürəcəksiniz. Ümumi degenerasiya ilə gedən bioloji tərəqqi. Testə tam baxa bilirsiniz? Bəli. İrmaqda deyir, cücülərin uçan formaları hansı erada meydana çıxıdı? Cücülərin uçan paleozoyda daş kömür dövründə təsadüf edir. Bəli. İrim 8-də deyir, atın təkamülü ilə bağlı verilmiş fikirlərdən hansı səhvdir? Parmaqların sayı azalıb, düz deyir. Onurqa sütunu möhkəmlənmişdir, düz deyir. Dişlərin səthi büküşlü olmuşdur, düz deyir. Sonradan qabarıq formaya keçdi. Ayaqlar uzanmışdır, düz deyib. Qaçış sürəti azalmayıb, əksinə artıb. Artmışdır, bəli. 29-da sadə sual deyir, filogenez təbii ki nədir? Tarixi inkişafdır. Hansı müəllim idi, çıxdı interneti zəifdir deyəsən?
30. 30'u kim izah eder? Buyurun. Heyvanlar quruya çıxmışdır Silur dövründə. Aha. İlk dəfə onurğalarda sümük toxuması yaranmışdı. O onurğa Ordovikdə. Bəli. Paleozey erasının dövrüdür. Hər ikisi. Hər ikisi üçü aid. Bitkilər quruya çıxmışdı Ordovikdə. Bitkilərdə örtük mexaniki ötürücü toxuma əmələ gəlmişdi müəllim. O da Ordovikdə. Bəli, silur verib, səhv verib. Bəli, deməli səhv 5-dir. Səhv 5-dir. Həyat şəraitinin dəyişməsi nəticəsində ayrı-ayrı şaxələrə ayrılma gedirsə, bu divergensiyadır. 33-də deyir, aramorfoz, ideadaptasiya və ümumi degenerasiya nəyə səbəb olur? Bioloji tərəqqiyə. Bəli, bioloji tərəqqiyə gətirib çıxarır. 33-də sizə deyir, həyatın yaranması haqqında hansı fərziyyənin tərəfdarlarına görə canlılar, cansızlardan, biz 3 dənə əsas fərziyyə yazdırdıq orada. Abiogenez. Abiogenez yoldur ki, həyat deyir, cansızdan yaranır. Hətta Aristotel də bunun tərəfdarı idi. Otuz dörddə deyir, əgər örtül toxumlu bitkilər paleozey erasının perim dövründə meydana gəlsə idi. Onda ilk dəfə örtül toxumlu bitki meydana gəlsə idi, iki qat mayalanma da bu dövrdə olardı, bəli. Aid olardı. Və 35-ə baxın, X-ə aid, yəni X olan dövrdə olmuyub. Əsl quşlu minus nə deməkdir mənim? Yəni yoxdur. Yəni yox. Əsl quş yox idi. Bəli. İlk məməli var idi. Əsl sümüklü balıqlar yarandı Trias dövründə. Bəli. Trias. 36. X-də əsl məməli yox idi. İlk iynə yarpaqlı bitkilər yarandı. İlk sürünənlər yarandı. Daş kömür dövrüdür bu. Daş kömür. 37-də axşamınız xeyir olsun müəllimə. Mən gecə daxil oldum. Hansı toplardan yazdırıb müəllim? Hansı? Lamiyə müəllimə güvən nəşriyyatının testin qrupa da atıblar. Güvən nəşriyyatından makro təkamülün testləri bir-bir baxırıq. Artıq səhifə 133-37-ci sualdayıq. Heyvanların taksonlarının ardıcıllığını deyir, tip, sinif, dəstə, fəsiliyyətsiz, növdür. Bəli, A bəndi. 38-də deyir, əgər ilk məməllər paleozoy erasının perim dövründə olsaydı, ilk məməllər... Plasenta bu dövrdə mələk gələr. Yox. İlk məməllərin plasentalı yoxdur ya, diafragmadır. Bəli. Diafragma, səhv dedim mən. Əsl məməllərdə var. Bəli. 39-da bizə deyir, heyvanlarda atmosfer havası ilə tənəffüs orqanları ilk dəfə hansı erada? Yəni, bitki də heyvanın da quruya çıxması paleozoyun silur dövrünə təsadüf edir. Canlıların deyir, dörd aləminə aid nümayəndələr ilk dəfə mövcud olmuşdur. Protrezoyda ilk dəfə. Bəli. Təkamül nəzəriyyəsinə görə sadalanan canlıların meydana çıxma ardıcıllığı hansı bənddə düzgün verilib? Bax, bu çətindir, bax, məlum. Həmişə də belə tipli düşürük. Bax, deməli, bax, fikir verin bizdə, burada. Birinci, meydana çıxma ardıcıllığı. Tələsmə. Pəncəvcədli balıq hansı era da meydana gəlib? Bak, qarşısında özünüzün qeydiniz. Devon, Devon. Devonda. Uçan onurğalılar nə vaxt meydana gəlib? Uçan onurğalılar Archaeopteryx olub da.
şey. Ebro da orada olsa Mezozoyun mənim. Yura dövründe. Yura. Trias. Ha. İğne yarpaklı bitkiler harda yarandı bəs? O iğne yarpaklı taş kömürde paleozoyun. Ay sağ ol taş kömürde. Yırtıcı dişli sürünenler harda yarandı. Derim. Derim'de. Derimde yarandı. Paleozoyun. Kanatsız cücüler Kanat. harda yarandı bəs? O da taş kömürde. Yok. Ay o uçan cücülerdi benim. Kanatsız cücüler söhbət silurdan gedir. Deməli 5 Silurdan. 2 3 4 1 Hamsının yarandığı Çakın. dövrü qarşısında qeyd edirik müəllimə niyə çətin olur ki? Qeyd edirik vəssalam. 43-də deyir hansı aramorfoz deyil? Aramorfoz değil. Mühit şəraitinə Bəli, uyğunlaşma. ideadaptasiyadır. İdeadaptasiyadır. Adaptasiyadır. 43'te deyir yeşəsi ve dişiciye malik bitkiler. Söhbət örtülü tohumlu bitkilerden gedir. Hansı jeoloji Ben dövrdə yaranıb? tabaşir. Təbaşirdir. Tabaşir. X44'te size deyir X, Y ve Z'i müəyyən edin. X təbaşirdir müəllim. İki qat mayalanma meydana gəlib. Bəli. Tozlayıcı Dev cücülərdir həmin olsa. dövrdə. İki qan dövranı devondadır. Suda quruda yaşayanlar yarandı ve suda quruda yaşayanlar da iki qan dövranına malikdir. Həmin dövrdə də toxumun əmələ gəlməsi, yəni çılpaq toxumlar yarandı. Yani. Onurğanın yaranması, bitkilərin quruya çıxması bu ordovikdir. Digərlərinə nisbətən gec baş verib. Gece baş verip Əsl sümüklü balıqların meydana gəlməsi. Bitkilərdə ilk toxuma ve organlar ordovik. Ordovik. Ordovik'ten. En son bitkilərdə yaranan nədir? Yumurtalıq. Yumur işte, sağlıktı. Et Dişimsi. gördü de elə əzbərçiliyə ihtiyacı yoxdur. Məntiqi tapılır suallar. 48. İlk dəfə hansı erada atmosferdə karbon qazının qatılığı azalmağa başlayıb? Karbon qazının qatılığı Arşiv. azalmağa başlayanda həyat yarandı. Ona görə arxe erasıdır. 49'da deyir toxumlu bitkilərdə baş verən hansı aramorfoz onların çoxalması zamanı su mühitinə olan ehtiyacı aradan qaldırmışdır. Çiçeğin əmələ gəlməsi müəllim. Yox. Yağış veya şey suyu lazım idi ki spermatozoidler hareket edip kamçılı Bor, spermatozoidler bor. Ha, mayalanmaz tozcuk bor. yayılansın. Ha, Tozluk tozcuk bor. borusu gelende artık su Bor. mühitine ihtiyaç kalmadı. Üzerime orada cey. Bəli, 50'de deyirəm arxe erasında baş verebilmezdi. Suyunu seçme. İnsan yok idi orada suyunu seçme aparsın. Düz. Oldu mu? Yani. 51'de bize deyir Trilobit, Inons Transevia, İhtiyosu. Trilobit bu mayaklarla helgavi kurtlardı. İhtiyosega balıklar ve suda kurdu yaşayanlardı. İnons Transevia sürünenlerle memeller arasında çetit formasıdır. Bəli, elə eydi, davodu.
Geoxroloji cədvələ əsasən protozoa erasında yaşayan canlıların heç birində olmayıb. Sümük toxuması. Sümük toxuması. İkinci siqnal sistemi, yalnız insana aid aramorfoz. Bəli, ikinci siqnal sistemi. 54, siz oxuyun biraz müəllimə. Bitkilər aləminə aid keçid formadır. Keçid psilofitlər. Bəli, psilofitlər. Hansı geoloji dövrə qədər bitkilərin kökü toxumdan inkişaf edə bilməzdi? Toxum əmələ gəlməsi... Devon. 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 Aramorfoz deyil. Aramorfoz. İki qat mayalanma aramorfozdur. Generativ orqanların əmələ gəlməsi, sporla çoxalma, toxumlu çoxalma, meyvə toxumlu. D variantıdır. D variantı, ideya adaptasiyadır. Bəli. Yayılmağa uyğunlaşma. Hüceyrəsində nüvə qılafı olmayan canlılar ilk dəfə hansı erada əmələ gəlmişdi? Arxeydə olacaq. Söhbət bakteriyalardan gedir. Bəli, arxeydən gedir. Arxeydə. Toxumlu qıcırların yaşadığı dövrdə mövcud olmuşdur. Toxumlu qıcırların yaşadığı dövrdə mövcud olub. Yox, toxumlu qıcırların. Yox. Sürünənlər olar. Bəli, sürünənlər. Ay sağ ol Həcər xanım. Sürünənlər. Toxumlu qızların yarandığı dövrə düşür. 59. Onurğalı heyvanlarda rüşeymin inkişafı zamanı ən son hansı sistematik kateqoriyaya aid əlamətlər üzə çıxır? Növ. Ən son. Ən sonda. Növə aid əlamət çıxır. Birinci tip olur. Bəli. Yırtıcı dişli sürünənlərin yarandığı dövrdə bitkilər aləminin hansı qruplarının nümayəndələrinə təsadüf olunur? Yırtıcı dişli sürünənlər Perm dövründədir. Burada da qruplarının nümayəndələrinə rast gəlmək olar. Mamırlara, toxumlu var idi, qızı kimi var idi, mamır da var idi, yosun da var idi, beybəndə. Dördü toxumlu olmuş da məlum. Bəli. Hansı aramorfoz ilk dəfə məməllərdə baş verməyib? İlk dəfə məməllərdə baş verməyib yırtıcı dişli sürünənlər. Dişlərin ixtisaslaşması məlum. Bəli, bəli, bəli. Yırtıcı dişli sürünənlərdə olub ixtisaslaşma. İlk quruda yaşayan onurğalılardır. İlk quruda yaşayan onurğalılar kim olub? Stegosefallar. Stegosefallar, hə. Həlqəvi qurtlarla buğum ayaqlar arasında keçid forma bu trilobitlərdir. Trilobitlər, bunların da nəsli Perm-də kəsildi. Perm-də kəsilib, məlum. Bitkilərin tarixi inkişaf prosesində daha əvvəl əmələ gəlmişdir. Daha əvvəl əmələ gəlib, qoy deyək, meyvə yox, yan kök. Düzdür mü? Bir dəqiqə. Düzdür mü? Bəli, bəli. Bəli. Bernalın biopez fərziyyəsinə görə yer üzərində yaşayan, yer üzərində həyatın əmələ gəlməsi 3 mərhələdə baş vermişdir. Bu mərhələlərin düzgün ardıcıllığı deyək. Üzü monomerlərin abiogenez sintezi. Bu bir o. İkinci, birinci olmalıdır. Sonra bioloji polimerlərin yaranması. Sonra gəlir membran strukturunun ilkin hüceyrəli orqanizmlərinin formalaşması. 2, 1, 3. Bəli. Biopoez fərziyyəsində, bəli. Birinci polimer yaranmaq üçün əvvəl monomer yaranmalıdır. Monomerdən sonra ikinci mərhələdə polimer. Üçüncüdə isə artıq bir hüceyrəli ilə bir orqanizmlər yarandı. Bəli. Sonra öz təcrübələrində üzü maddələrin abiogen sintezi zamanı
zülalların alınmasının mümkünlüğünü sübut edən alim. Amerikan alimləriydi Fox və Doze. Fox. Fox və Doze. Bəli. Gəlin, bu nə deməkdir? Bu sual nə deməkdir? Bunlar bir cihaz götürdülər. İlkin atmosferdə ola biləcək qazları topladılar. Müxtəlif üzvü birləşmələr aldılar. Aldehid aldılar. Zülala oxşar maddələr aldılar. Amma tam zülala almadılar. Yəni ona görə zülalların abiogen sintezini. Bəli. Fox və Dozedi. Amerikan alimləri. Sonra 67 oxuyaq. Bitkilərin tarixi inkişaf prosesində Bitkilərin tarixi inkişaf prosesində daha əvvəl meydana çıxmışdır. Nə çıxıb əvvəl meydan? Zoosporlar. Bəli. Bitkilərin tarixi inkişaf prosesində yeni dövrdə meydana çıxmışdır. Yəni deyək ki, axırda, yəni son. Eyni dövrdə. Onlar da A variant. Yox, erkəcik və dişicik. Erçəkcik və dişicik. C variant. C variant. Hansı oldu? C, C. Erkəcik və dişicik? Bəli, bəli. Bir daha üzr istəyirəm. Fəridə xanım 69-dan siz oxuyun. Hə, laf güzəl. Fəridə deyiləm, Kəmalə xanım. Kəmalə xanım, üzr istəyirəm. Kəmalə xanım. Canlıların iştirakı olmadan qeyri-üzvü maddələrdən üzvü maddələrin sintezini şəkildə sxemi verilmiş cihazın kömək ilə öyrənməyə çalışmışdır Müller. Bəli, Müllerin cihazıdır, bəli. İlk xordalıların meydana çıxdığı erada əmələ gəlmişdir. Xarici sklet, ikinci siqnal sistemi deyil, lələk örtüyü deyil. Daxili sklet xarici... yarandı, daxili. Daxili sklet. Üzvü aləmin inkişafında yeni mərhələ olub, quruluşu ümumi yüksəlişə aparır. Bəli, aramorfoz. Aramorfoz. Hansı geoloji dövrdə onurğalı heyvanlar olmayıb? Ordovikdir, Kembridir. Bu dövrlərdə onurğalı yox idi. Kembri? Bəli. Müasir atın hansı barmaqları rudimentdir? İkinci və dördüncü. Bəli, ikinci və dördüncü barmaqlar rudimentdir. Birlə üç, birlə beş. Grifel sümükləridir, çıxıntı kimi qalıb, birlə beş. Üç inkişaf edib. Üçdə inkişaf edib, bəli. 74-də baxırıq. Atmosferə sərbəst oksigen xaric edən canlıların yarandığı eradır, bu arxeidir. Bəli. Sonra uyğunsuzluğu müəyyən edin. Trias ilk məməllər. Düzdür. Mən bunlar biraz tam... Düzdür, düzdür. Narahat olma Kəmal. İlk məməllər Triasda yarandı. Bəli. İlk məməllər. Mezozoyun Trias Devonda pəncəl cədli balıqlar düzdür. Yura, təbaşırda əsl quşlar meydana çıxdı düzgün deyir. Sonra... Permdə. Paraptekler. Yox, yox. Paraptekler yarandı ən axırda. Paleogen. Bəli, paleogen. 76. Çiçəkdə nektarın daha dərində yerləşməsi və tədricən ifrazı hansı təkamül yolunun bir və təkamülün istiqamətinin nəticəsidir iki. Deməli, nektarın üzərində olması. Yəni, bioloji tərəqqi olmalıdır, müəllimə. Tərəqqi. Bəli, adaptasiya və bioloji. Çox sağ olun, Kəmalə xanım. 77-dən oxuyur Həcər xanım.
Nöqtələrin yerinə uyğun gələn ifadəni yazın. Köstəbək torpağı ön ətrafları ilə qazır. Məncə A variantıdır. Bəli, bəli, bəli. Davam edirik. Üzvü aləmin tarixi inkişafı prosesində daha çox sayda əmələ gəlmişdir. Bu populyasiyalar mənim yoxsa? Fərd niyə olmasın? Fərd. Fərd də var. Ən çox fərd. Pasteur kolbasının quruluşu hansı bənddə düzgün verilib? Məncə D variantıdır. Bəli, bəli. Davam edirik. Həm ağ ayının, həm də morcun dərisi altında P qatı vardır. Bu nəyə misal ola bilər? Uyğunlaşma. Konvergensiya. Bəli. Müxtəlif mənşəyə malik su onurğalarının xarici quruluşundakı oxşarlıq. Yenə konvergensiyadır. Paleontoloji dəlillərin köməyi ilə nəyə nail ola bilmərik? Canlıların meydana çıxma ardıcılığını təyin etməyə. Olar. Müxtəlif sistematik qruplar arasındakı varislik əlaqələrini öyrənməyə olar. Ontogenezlə filogenezin əlaqəsi embriyoloji dəlildir. Parentoloji yox. Tozlayıcı cücülərin meydana çıxması təkamülün hansı istiqamətinə aiddir? Bir də adaptasiyalar yoxsa müəllim bu? Aramorfos. Yox, bir dəqiqə. Əgər orada bioloji tərəqqi varsa. Bioloji tərəqqi var. Hə, bioloji tərəqqidir. Bəli, diqqətli olaq. Bioloji tərəqqi. Xəbərdar edici rəngin əmələ gəlməsi, xəbərdar edici rəngin əmələ gəlməsi üzvü aləmin təkamülünün hansı yoluna aiddir? Deməli, ümumi degenerasiya, bioloji tərəqqi, aramorfoz, bioloji tənəzzül, ideadaptasiya. İdeadaptasiya olacaq mı? Bəli. Təşəkkür edirəm müəllimə, Həcər xanım, təşəkkür edirəm. Hökümə müəllimə. Hökümə müəllimə. Həmin yerdən davam edirik, bəli. İnsan 6 həftəlik rejimdə bir neçə cüt süd vəzlərinin olması. Bu ata, yox. Qoy görüm nədir? Kamilin embriyoloji dəlilləri. Embriyoloji dəlilləridir. Sonra afroterpiksdə olmayıb. Döş dil olmayıb da sən. Bəli, bəli müəllimə, döş dil olmayıb. 87. Sonra yeni heyvan sinifləri hansı prosesin nəticəsində meydana çıxa bilərdi? Bu da aramorfoz olur. Əlbəttə ki, bəli. Sonra, hansı sistematik kateqoriya adaptasiya nəticəsində əmələ gələ bilməz? Görüm, hansı əmələ gələ bilməz? Növ əmələ gələ bilər. Sinif əmələ gələ bilər. Bəli. Yəni, ailəsi yaranmayacaq. Çox sağ olun, hökümə müəllimə. Lamiyə xanım, 89-dan davam edirik. Sağ olun. Siz sağ olun. Verilmiş şəkil hansı keçid qorunmaya aiddir? İxtiosegaya, inastransevia, arxeopterik, trilobit. Trilobit səhçidir bu, bəli. 90 nömrəli suala baxırıq. Aramorfoza aiddir. Bitkilərdə yarpağın tikana çevrilməsi. Uyğunlaşma. Ətrafların olmaması, toxumlu qüzələrdə toxumun əmələ gəlməsi. Bəli, toxumun əmələ gəlməsi aramorfozdur. Kəllə onurğa və ətrafların quruluşuna görə məmələr daha çox oxşamış keçid formasıdır. Məmələri daha çox oxşamış. İnostransevia, bəli. Sadalanan aramorfozların meydana çıxma ardıcılığı hansı bəsdə düzgün verilmişdir? Aramorfozların meydana çıxma ardıcılığı. Deməli, süd vəzləri. Axırdadır o. Deməli, bu ardıcılıqla nətər düzəcək?
Onurğa sütunu. Onurğa sütunu olar məncə birinci. İkinci qan dövranı. Sonra iki qan dövranı. Bəli. Sonra lələklər, süd vəzləri, göbəkçiyəsi. Belə gedər müəllim. Bəli, süd vəzləri, göbəkçiyəsi, sonra lələklər. Sizə demişdim axı, quşları baxmayın, orta məktəbdə məməllərdən əvvəl keçir. 40 quşlar 43 min il əvvəl sonra yarandı məməllərdən. Sünnələrdə hökmranlıq hansı eraya təsadüf edilir? Mezozoyun Yura dövrünə, bəli. Era kimi mezozoid. Sonra lərin yerinə uyğun gələn sözü müəyyən edin. Eyni aid olan iki canlı canlılar arasında qohumluq əlaqələri daha çox olar. Cinsə növ. Növ. Təşəkkür edirəm Lamiyə müəllimə. Ramazan müəllim 96-dan oxuyaq. Ramazan müəllim. Gəlin Ramazan müəllim. Çətinlik varsa oxumaya bilərsiniz, dinləyə bilərsiniz. Fərqi yoxdur. Hə, eyb yox. Səidə xanım Səfərova, siz zəhmət olmasa davam edirik. Səidə xanım oxuyuruz. Eşidirəm, 95. 95, bəli müəllimə. Makrotekamül nəticəsində hansı sistematik kateqoriya əmələ gəlmir? O mikrotekamül əmələ gəlmir. Növ olar. Bəli. Makrotekamüldə növ əmələ gəlmir. Də növ mikrotekamül aiddir. Keçid formasına aid deyil. Triton hə, keçid formasına deyil. D variantı. Mezozoy erasında mövcud olmamışdır. Sürünənlər, balıqlar, quşlar, insanlar. Bəli. İnsan kaynazoidi. Aha. Müasir təsvirlərə görə həyatın əmələ gəlməsinin üçüncü pilləsi. Üçüncü pilləsində deməli özünə oxşar belə götürsək də bir hüceyrəli orqanizmaların meydana gəlməsi. Olar. A variantını götürürük burada müəllim. Bir hüceyrə strukturunun əmələ gəlməsi də bu A variant. Sonra hansı canlılar arasında keçid forması almışdır? Bu ay C variantı D 98-də. D variantı. D özünü törədən. Törətmə qabiliyyətinə malik maddələrin əmələ gəlməsi. Yox, üçüncü pillədə axı deyir ki, bir hüceyrəli canlıların yaranmasıdır. Yox, konservat canlıları sonra özünü törətmə. Əvvəlcə üçüncü maddələ, sonra konservant, sonra özünü törətmə. Bəli. Hə, üçüncü törətmə. D variantı. A variantı götürmürük, 98-də müəllimələr. Məlim, bağışlayın, Turan məlim, burada külək var, yaxşı işitə bilmirəm. Narahat olmayın, testlərə dinləyək, Ramazan məlim. Testlərə baxın da, biz məlimlər həll elədiyəcək, yaxşı mı? Qulaq asıram mənim, kitab da yoxdur məndə, bu da, bu da mənim elə bir qulaq asıram. Ekranda paylaşırlar, telefonun üzərinə vurun, fikir verin testlərə, narahat olmayın. Neçəndi sualdaydıq məlimə? 99-da Y variantı, sürünənlər və məməllər arasında. Bəli, inostransiviya, bəli, sürünənlər və məməllər arasında keçid formadır. Yüzündə suala baxırıq. Palazoy erasının dövrü deyil. Bu mezozoiddir. Tiras, yura, tabaşı, mezozoiddir. Bəli, trias mezozoid erasındır. 101-ci sual, çox sağ olun Səidə müəllimə, Səmayə müəllimə, zəhmət olmasa 101-dən izah edin bir kisin. Müəllim, testi yox deyəməlim. Nə yoxdur? Qulaq asam. Güvən testi yoxdur.
Ha, ekranda şəkilə baxıb danışa bilmirsiniz? Sana şəkilatını tarax, məlim. Yoxdur, qrupa düşməyib. Atıblar axı səmaya məlimə. Görə bilmirik, məlim. Mən də görə bilmirəm, Aa, aça bilmirəm, sənə deyir, valla mən görə bilmirəm. Onun bir yaxşı şəkilini göndərin ora, nəysə. Onda biz baxaq 101-ə. Səs hesab eləmək olmaz. Eybi yox. Boyunçu rəng eləmələ gəl. Bu adaptasiya. Aramorfoz hesab etmək olmaz 101-də. Cinsi çoxalmanın meydana çıxması aramorfozdur. Qoruyucu rəng, bəli, idi adaptasiyadır. Yüz işlə deyir, biogenetik qanuna aid etmək olmaz. Canlılar haqqında qovmluq əlaqəsi düz, Müller və Heckel tərəfindən kəşf olunmuşdur, düz. Bu qanun bitkilərə də aiddir, düz. Ontogenezlə, bu qanun bakteriyalara da aiddir, xeyr, bunu biz bakteriyalara aid edə bilmərik. 103-də bu tip test var. Bu tip test düşmür heç yana. Sayır, neçəsi necə olur. Hər halda həll edək. Diyafragma, plasenta, tük örtüyü, süd vəzləri, borlu sümüklər. Sadalanan deyir aramorfozlardan neçəsi eyni geoloji dövrdə yaranıb. Bax, diafragmadır, plasentadır, süd vəzləri. 3 dənə, bəli. 3 dənə, 3-ü bir dövrə. Bəli. İndi müəllimlər, fikir verin, burada sizə 104-cü sualda belə bir şərt deyir. 104. Yox, sıratda neçə bir dümet var? 2 götürə bilərik. 2 dənə, deməli. 2 dənəsi. 2 dördüncü barmaqlar. 2 dənə, 4 dənə ayaqdır. 4 dənə ayaqdır, düzdür. 4 dənə, 8 dənə. Hərəsində de 2. 4-ü vuracam 2-yə edəcək 8. Oldu. Ramazan müəllim deyir ki, müasir adda cəmi neçə rudiment barmaq var. 4 dənə ayaqdır, hər ayaqda da 2 dənə barmaq rudimentdir. Düzdür mü? Ona görə edəcək 8. 105-də deyir, müasir atlar rudiment barmaqlarının sayının cəmi inkişaf etmiş barmaqların sayından neçə dəfə çoxdur? Bir dənə barmaq inkişaf edir, bəli. 8-i böləcəm 4-ə bu dəfə, 2 dəfə. 2 dəfə. Sonra aramorfozları baş vermə ardıcıllığı ilə düzün. Sonra... Küçülərin uçan formasının əmələ gəlməsi birinci. Yox. İki qan dövranı. İki qan dövranı, sonra cücülər. Bəli. Sonra süd vəzlərinə malik canlıların yaranması və nəhayət deyəcək sizə... Uçan onurğaların yaranması. Bəli, bəli. 107-də deyir, verilmiş orqanları heyvanların tarixi inkişaf prosesində meydana çıxma ardıcıllığı ilə düzün. Deməli, birinci meydana gəlib qəlsəmə, sonra ağciyər, sonra 4 kameralı ürək, sonra plasenta. Aydındır mı? Bəli. 108-də bizə deyir, bitkilərin əsas orqanlarının hansı geoxronoloji ardıcıllığı əmələ gəldiyini göstərin. Birinci yosunlar yarandı. Mamır, sonra mamır, sonra qıcı, çırpaq və örtülü toxumlular. 109-dan Dürdanə xanım, siz davam edin, zəhmət olmasa. Məlim, bu deyək, məlim. 109, üzvü aləmin təkamülünün əsas yollarıdır. Üzvü aləmin əsas yolları, aramorfoz, idi adaptasiya, ümumi degenerasiya.
Yol budur. İstiqamət deyəndə bioloji tərəqqi, bioloji tənəzzül. Sistematik kateqoriyalar olurğalı heyvanların rejiminin inkişafı zamanı əlamətlərin üzə çıxma ardıcılığına görə düzək. Heyvanların deməli mənim üzə çıxma ardıcılığı yuxarıdan aşağıya doğru gedir də. Bəli. Tip, sinif. Bəli. Sonra dəstə, yəni dəstə, cins, növ. Cins, növ. Bəli. Aramorfozların geoxronoloji cədvələ əsasən əmələ gəlmə ardıcılığı. Bax, budur bizim ən zəif yerimiz, ay müəllim. Birinci xarici skelet. Xarici skeletdir. İki qan dövranı. Yenə deyim, iki qan dövranı. Beyin qabığı, iki qat mayalanma və ikinci siqnal sistemi. İkinci siqnal sistemi, ayda. Təkamül nəzəriyyəsinə görə konvergensiyanın nəticəsidir. Nədir nəticə? Dana dişi köstəbən torpağa qazma xidmət edən ön ətrafları. Evet, bunu götürə bilərik, müəllim, götürək. Bunu götürdük. Bir yoxsa də delfinin kaktusun canları. Akula və delfinin bədən forması, bəli. Bəli, bir də bu. 1-3 sonra. Canlıların tarixi inkişaf prosesində meydana çıxma ardıcılığı ilə düzək yenə. Gidək, birinci pəncə rüzgəçli balıq. Bəli. Sonra gəlir yırtıcı dişli balıq. Sonra gəlir iç məməlilər, əsil quşlar. Bəli, əla. Sadalanan aramorfozlardan hansıları heyvanlar aləmində paleozey erasında baş vermişdir? Paleozey, Kembri, Ordovik, Silur, bax bunlar. Gidək, Kembri'də. Gömrünün hansı var? Kembridə. Ağciyərin əmələ gəlməsi. Yox. Ordovikdə orqanların. Borlu sümüklər yarandı. Cücülərin uçan formaları yarandı. Birinci hansı oldu müəllim? Kembri, Ordovik, Silur. 1, 2, 3. Üçün də aid edəcəm. Üçün də. 1, 2, 3. Bəli. 113-dən Həcər xanım, siz davam edək. 115. 115. Nöqtələrin yerinə uyğun gələn ifadələrin düzgün adlığını müəyyən edin. Verilmiş şəkil onurğalıların sistemində baş vermiş aiddir. Qan damar sistemindəki baş verən aramorfozlara aiddir. Bəli. Şəkilləri verib, deyək, balıqlardan başlayaraq ta məməllərə qədər. Yəni, qan dövranın ümumi sxemi mürəkkəbləşməsin. 116. Orqanları seçin. Kəpənək və arının qanadı bu olar. Çünki ikisi də dəridən əmələ gəlmiş olar bunların. Olmaz da. Olmaz. Homoloji olur. Ya, analoji orqanda. Noxudun ve çiyeləyin bığcığı. Bu bir. Bəli, bu bir. Yemişəm bir kaktusun dikanları. Kaktusun ki, yemişənin ki, gövdədir. Sonra yarasanın bir quşun qanadı. Yox. İşte kəpənək homolojidir o. Homolojidir. Quşun ve kəpənək qanadı bu olan. Gör nə qəşəy testdir. Tam elə analoji homolojunu izah edir bizə. Davam edək müəllimə. Geoxronoloji cədvələ əsasən ilk dəfə paleozoy erasında əmələ gələn orqanları seçin. Paleozoy deməli onurğa, ağciyər, sonra qəsəbə. Yox. Zoq. Zoq yaranıb, bəli. Süd vəzləri yox, müəllim, olmaz bu. Yox, yox. Qəsəmə yox, müəllim. Qəsəmə. Deməli, onurğa zoq götürür ancaq. Qəlsəmə protrozoyda var idi. Süd vəzləri mezozoydu, çiçək də nədədir, yenə mezozoydu. Ona görə 1-3-5. 1-3-5. Verilmiş proseslərin meydana çıxma ardıcılığını müəyyən edin.
aerob tənəffüs, xemosintez, fotosintez, anaerob tənəffüs. Deməli, birinci məlum olar, xemosintezi götürərik, olar bu. Ən birinci anaerob tənəffüs. Anaerob tənəffüs, sonra xemosintez. Sonra fotosintez, sonra aerob tənəffüs. Sonra uyğunluğu müəyyən edin. Bitkilərdə toxuma və orqanların yaranması. Hal-hazırda planların nəslinin kəsmə üzrə olması. Birinci aromatozdur. Deməli, birinci aromatoz orqanların yaranması. İkinci, hal-hazırda planların nəslinin kəsmə üzrə olması. Bu, tənəzzül olacaq. Bioloji tənəzzül. Bəli, bəli. Bitkilərdə toxum və meyvələri yaymağa uyğunlaşması, bu da C olacaq. İdeadaptasiya. Uyğunluğu müəyyən edin. Yosunlarla ali sporlu bitkilər. Psilofitdir. Psilofitlər. Həlqəvi qutlarla boğmayaklar. Trilobitlər. Balıqlarla suda qurda yaşayanlar ixtiyoseqa. Sonra yenə uyğunluğu müəyyən edin. Mezozoirasının dövrləri. Bura hansı ayda olacaq? Təbaşir. Təbaşirdə əsl quşlar yarandı, tozlayıcı cücülər yarandı. Anangi bir. Yurada. Bəli, yurada quşlar yaranmıyor. Yox. Uçan onurğalılar yarandı da, bəli, bunu deyir. Uçan onurğalılar. Triasda isə dişlərin ixtisaslaşması. Yox, dişlər yox. Dişlərin ixtisaslaşması yox. Perimdə diyor. Toz, ilk məmərlərin yaranması, bəli. Bəli, uçan onurğalılar tabaşirdə deyil. Bəli, quşlardır da. Yox, bəs yurada. Əsl quşlar, əsl yurada. Quşlar yuradadır da, bəli. Bəli. Bəs sonra, uçan onurğalılar? Tabaşir deyə uçan onurğalılar. Yurada, belə deyək. Arxeopteriks yarandı. Düzdür mü? Elə uçan onurğalların yaranmasında yura götürürsən. Əsl quşlar isə? Əsl quşların artıq deyək nədir, yaranması tabaşirdir. Uyğunluğu müəyyən edin. Bioloji tərəqqidədir, bioloji tənəzzüldədir. Deməli, bioloji tərəqqidə olanlar, sıçanlar olar. Dovşan, fil, sıçan, dovşan. Fil ilə kərcədan yoxsa bizondur. Bioloji tərəqqidə dovşanlar, bizonlar. Sıçanlar. Bioloji tənəzzüldə kərcədan, fil, bizon. Davam edək Kəmalə xanımla. 123. Məlum, bizon indi hansına aiddir? Bizon ikisində də dediniz, məlum, bizon. Bizon tənəzzülə kəsilməyə. Bizon aiddir tənəzzülə. Nəsli kəsilməyə doğru gedir. Bəli, bəli. Bəli, bu yaxınlarda onu verirdilər, iki dənə nümayəndəsi qalıb dedilər. Bəli. 123-də uyğunluğu müəyyən edin. Proterozoy, paleozoy, mezozoy. Qan damar sisteminin əmələ gəlməsi proterozoyda. Aha. Çarpaz tozlanmanın meydana çıxması paleozoyda. Ay, sağ ol. İki qan dövranının əmələ gəlməsi paleozoyda. Tənəffüs sisteminin əmələ gəlməsi. Proterozoyda. Proterozoyda. İki qat mayalanmanın meydana çıxması. Mezozoyda. Bəli. Mezozoyda. Uyğunluğu müəyyən edin yenə. Təkamülün yolları. Aromorfoz, diaptasiya, bir də ümumi degenerasiya. Qızıl sarmaşıqda yarıqların itirilməsi degenerasiya. Bəli.
Eukaryot hüceyrələrin əmələ gəlməsi aromorfoz. Toxumların müxtəlif yollarla yayılması ideodaptasiyadır. Bəli. Ağac çəkiləcilərin məhv olub getməsi deqenerasiyadır. Yox. Ümumiyyətdir. Deqenerasiyadır. Yox, heç o heç birinə aid deyil. Heç birinə aid deyil. Xəbərdar edici rəncin əmələ gəlməsi İdiodaptasiyadır. Son iki dənə. Trilobit, inostransevia, bir də arxeoptiks. Arxa ətrafında pəncə lüləsi olmuşdur arxeoptiksdə. Bəli. Həm üzgəc, həm də ətraflar olmuşdur inostransevia-da. Aha. Bədəni lələklərlə örtülür. Yox, həm üzgəc, həm ətraflar olmuşdur. Buna aid edə bilməzsən. Trilobitlərə. Yox, o ixtiosegiyə aiddir. Balıqlarla suda qurda yaşayanlara. Heç birinə aid etmirəm onu. Bədən lələklə örtülmüşdür. Arxeoptiks. Kəsici köpək azı dişlər inostransiviyadadır. Bəli. Buğumlu bədənə malik trilobitdir. Trilobitlər. 126. Təkamülün yolları. Müasir mühit şəraitinə uyğunlaşmağa xidmət edən xırda təkamül dəyişiklikdir, ideodaptasiya. Bəli. Orqanlar sisteminin funksiyaları itməsi ilə əlaqədar quruluşun sadələşməsi, degenerasiya. Ümumi quruluşun yüksəlişinə aparan iri təkamül dəyişkənliyidir. Aromorfoz. Aromorfoz. Bir dəqiqə. Hə, aromorfoz. Nəticəsində şöbə tip kimi sistematik qruplar meydana çıxır. Aromorfoz. Bioloji tənəzzülə səbəb olur. Degenerasiya. Neyse. Neyse, tutardım. Hörmətli həmkarlar.